Paltarın çox gözəldir. Dərindən ah çəkdin. Nəysə olub? Simi, uşaqlığımı xatırladım. O vaxt maraqlı bayram keçirdərdik. Uşaqlarla bayram payına gedərdik. Sonra da yığdıqlarımızı bölüşərdik. Sonra da yarışardıq. Nə yarışı? Yumurta dəyişdirmə. Gəl yumurta dəyişdirək. Gəl. Kimin yumurtası sınsa uduzurdur. Bir dəfə düz 15 dəfə yumurta otdum. Özdə, rəngisindən. Kırdın ki. Bayram payı, yumurta döyüşdürmə, hansı bayram? Aa, Simi. Deyəsən, mənim yadımdan çıxıb sənin sisteminə Novruz bayramını əlavə eləməmişəm. Novruz? Hə, Simi. İndi belə deyirlər. Amma əvvəllər tamam fərqli idi. Salam dostlar, xoş gəlmişsiniz. Deyəsən, bayram payına gəlmişsiniz. Düz eləmişsiniz. Elə mən də Simiyə Novruz bayramı haqda danışırdım. Azərbaycanın, ümumilikdə Türk dünyasının, bütün bəşəriyyətin ən qədim bayramı. Ən qədim? Hə, Simi, ən qədim. Deməli, buna Şumerlər əvvəllər Akitildə deyirdilər, yəni yenidən doğuluş bayramı. Məsələn, biz Novruz bayramı deyirik, amma fərqli-fərqli ölkələrdə müxtəlif adlarla deyilir. Hətta ulu babalarımız ona Ergenekondan çıxış bayramı da deyirdilər. Ergenekon? Hə, Simi. Dostlar, eşitmək istəyirsiniz? Bu bayram haqda məlumat almaq istəyirsiniz? O zaman yaxın eləşin. Ergenekon bayramı qədim türk xalqlarının 1000 illər əvvəl qeyd etməyə başladığı xilas bayramıdır. Bayramın 7000 il əvvəldən qeyd edilməyə başlandığı düşünülür. Rəvayətə görə soyqırımdan xilas olan qədim türklər İl Xaqanın rəhbərliyində böyük dağlarla əhatə olunmuş bir obada yurt salıb düz 400 il burada yaşamağa məcbur olurlar. Saylar artdıqdan sonra isə yeni torpaqlar axtarışına çıxırlar. Lakin dağlar aşılmaz, gəlinən cığır isə itmişdi. O zaman Dəmirçi oğlunun təklifi ilə dağı dəlib dəmirə əridib yol axtarırlar. Ergenekondan çıxış rəvayətinə görə bir bozqurt yardım etmiş. Onu izləyən xalq dağların əsarətindən xilas olmuşdular. Bu hadisə 21 martda təsadüf etdiyindən həmin tarixcə əbədi qeyd edilməyə başlanılır. İllər boyu qeyd edilən bayram, türklər dünyaya yayıldıqca başqa mədəniyyətlərin eyni tipli bayramları ilə müştərəkləşmişdi. Şərqi Avropadan uzaq Çinə, oradan da ön Asiyaya qədər bu bayram yayılmışdı. Şərqi Avropada Hun, Tura bayramı olaraq indi də qeyd edilməkdədir. İllərdə AXC hökuməti tərəfindən Novruz adı ilə milli bayram elan edilmiş. Lakin Sovet işğalları vaxtı bu bayram 1937-ci ildə qadağan olunmuşdu. Nəhayət 1967-ci ildə Şıxəli Qurbanovun səyi ilə bayrama icazə verilmişdi. Lakin Bahar bayramı adı ilə adı dəyişdirilmişdi. Həmçinin bəzi adətlər feodal xan əsintisi damğası ilə qadağalardan qaça bilməmişdi. Əvəzində yeni adətlər bayrama daxil edilmişdi. Novruz bayramı türk xalqları ilə yanaşı, şərqin bir çox xalqları arasında da qeyd olunur. Novruzun atəşpərəsliyidən gəldiyi düşünülsə də, bu belə deyil.
tonqal üzərindən tullanmaq atəşpərəslərin inanclarından ziddi. Çox maraqlı. Bəs nə bilmişdin? Minillərlə tarixi olan bir bayram maraqlı olmalı da. O qədər adət-ənənələrimiz var ki. Doğrudur. Dedin ki, bəzi adətlər sonradan əlavə edilib. Məsələn. Hə, Simi, elədir. Sonradan əlavə olunub. Dostlar, heç bilirsiniz Novruz bayramına hansı adət-ənənələr sonradan əlavə olunub? Bilmək istəyirsiniz? O zaman yaxın əyləşin. Maraqla gözləyirəm. Dostlar, sonra bu məlumatları da öz dostlarınızla bölüşün. Sovetlər dövəmində Novruz bayramı Bahar bayramı adı ilə yenidən bərpa edildikdə yeni adətlər bayrama daxil edildi. Bayramın milli birlik, özünün dərk xarakterindən çəkinən sovetlər bu mətn xarakteri yumuşatmaq üçün bəzi əlavələr etməyə məcbur qaldılar. Bu qondarma adətlərdən biri papaq atdı adəti idi. Papaq Azərbaycan xalqı üçün qeyrət, kişilik, əyilməzliyi rəmzi idi. Milli papaq isə sovet ənənəsi tərəfindən qəbul edilmir, geridə qalmışlıq və cahillik olaraq təqdim olunurdu. Bu səbəbdən də əvvəllər heybə sallama adlanan adəti papaq atdı ilə əvəz edirlər. Beləcə, milli papağa olan hörmət azalacaq və insanlar papağa əvvəlki kimi yanaşmayacaqdı. Digər bir adət isə qapı pusma adətidir. Bu adət də sovet ənənəsi olaraq bayramda öz yerini almışdı. Əslində isə adətin məqsədi adətən bayramda toplaşılaraq müzakirə edilən və hökumətdən gizli saxlanılan xəbərlərdən məlumatlı olmaq istəyiydi. Bu ənənə vasitəsilə insanların evləri bayram bəhanəsi ilə dinlənilir, əsarətə qarşı olan istənilən istək beşikdə boğulurdu. Yadındadır ki, bir gün papaq atanda yaşlı bir baba bizə dedi ki, papağı atmazlar. Heybə torba gətirin. Hətta bizə çoxlu şəkər bura paxlava da verdi. Şəkər bura, paxlava. Hə, Simi, danışsam ağzın sulanacaq. Mənim ağzım yoxdur axı. Yadından çıxmış deyə. O qədər dadlı və gözəl görünürlər ki, adam istəyir ki, heç bayram bitməsin. Şirniyyat çox yemək zərərlidir. Elədir, Simi. Ona görə də çox şirniyyat yemək olmaz. Əvvəllər bu şirniyyatlar daha çox əlamətdar günlərdə hazırlanırdı. Şəkər bura, paxlava və s. və s. Heç bilirsiniz, şəkər bura, paxlava nə anlam daşıyır? Şirniyyat və anlam? Əlbəttə, Simi. Yoxsa məyər düşünürsən ki, şəkər buranı naxışsız eləsələr, dadsız olacaq? Yoxsa paxlavanı rom formasında eləməsələr dadı dəyişəcək? Yox, dəyişməyəcək. Çox maraqlıdır. Bəs onda niyə? Dostlar, bütün şirniyyatlar bir anlam daşıyır. Ona görə də gəlin bu adət ənənələrimizi qoruyaq. Gəlin şəkər bura paxlava haqqında danışaq. Mətbəx hər millətin mədəniyyətinin əsas simvollarına hesab edilir. Minillərlə yaşı olan paxlava, şəkərbura kimi milli mətbəx nümunələrimiz simvol olmaqla yanaşı həm də sakral mənalar daşıyır. Paxlava ulduzun, şəkərbura isə ayın rəmzidir. Qədimdə insanlar bütün dəyişiklikləri, xəbərləri təbiətdən gözləyirdilər. Ay bədirlənirsə, sabah havanın yaxşı keçəcəyi düşünülürdü. Ulduzlar səmada bərq vurardısa, əkinə başlamaq üçün əlverişli şəraitin olduğuna inanılırdı. Beləcə, əkinə start verilərdi. Əkin yaxşı keçsin deyə, oyanış, diriliş mahnıları oxunar,
qışdan, çətinlikdən, yoxsulluqdan qurtuluşun bayramı Ergenekon, Novruz qeyd edilər. Pis ruhları qovmaq üçün, torpağı isitmək üçün tonqal qalanar və bayramda ay və ulduzun şəninə şirniyyat pişirilərdi. Bu şirniyyatlar həm də doğuluşun simvolları idi. Onları ancaq qadınlar pişirə bilərdilər. Qızlarsa yuxasını aça, naxışını bəzəyini vura bilərdilər. Təbiətin bitkilərin cücərməsi fonunda insanın da doğuluşu, artması ümidi ilə sərt qışda itirilmiş insanların ruhuna bu şirniyyatlar vasitəsilə yeni doğuluşun xəbərini verərdilər. Qəbir üstünə şirniyyat qoymaq adəti də burdan qalıb. Bu şirniyyatların xüsusi anlamlarına görə onları əsla satmaq olmazdı. Nə qədər maraqlı şirniyyatların təkcə yeyilmək üçün olduğunu düşünürdüm. Hə, Simin, məncə insanlar bu gözəl adətləri bilməlidirlər. Bir şirniyyatın o qədər anlam daşıması sizcə möhtəşəmdir? Çox möhtəşəmdir, çox sirli və mənalıdır. Hələ bu harasıdır. O qədər bayram adətlərimiz var ki, say, say bitməz. Danış, danış, maraqlıdır. Dostlar, heç düşünmüsünüz çərşənbələr necə yaranıb? Niyə qısa zaman ərzində bu qədər əlamətdar gün keçirilir? Mən yox, amma öyrənmək istəyirəm. Simi, o zaman diqqətlə qulaq as. Dostlar, siz də çərşənbələrdən danışacaq. Təbiətə bağlılıq, onunla bütünləşmək istəyi zəhmətkeş əcdadlarımızın ona xüsusi yanaşma ilə, şəfqət ilə yaxınlaşmasını vacib qılmışdı. Bu bütünləşmənin ilki su çərşənbəsi adlandırılırdı. Yəni, bahara doğru çayların azacıq buz bağlayan yerləri əriyib çaylara tökülür. Torpaq yavaş-yavaş islanmağa başlayır. Qızlar bulaqlardan sərin, şirin su gətirərdilər. Evin ətrafına çiliyərdilər. Üzlərini yuyardılar. Suyun aydınlıq gətirməsi diləyilə evin ən körpə sakininə ilk su aparılardı. Bütün dərdlər axar suya danışlar. Elə su ilə də axıb getməsini arzu edərdilər. Ona görə də buzların əriməsi, çayların oyanması xüsusi hadisə kimi qeyd edilməyə bilməzdi. Ot çərşənbəsi isə günəşi təmsil edir və onun şəninə qeyd edilirdi. Bahara doğru günəş yavaş-yavaş torpağı qızdırır, isindirir, toxumları cücərtmək, yeni həyatlar yaratmağa başlayırdı. Ot çərşənbəsində tonqallar qalanır, ətrafında dövrə vuraraq daim yanar, isti olması dilənərdi. Oda su atmaq böyük günah hesab edilər. Onun üzərindən atılaraq yüklərdən azad olunduğuna inanardılar. Suyun təmizləmədiyini ot təmizlər deyimi də çərşənbələrdən yadigardı. Yel çərşənbəsi ən ehtiyatla və səbirsizliyi ilə gözlənilən çərşənbə idi. Səbəbi isə yaz küləklərinin sərt olması idi. Yeni cücərmiş bitkilər əkin ziyan görməsin deyə insanlar yel baba şərəfinə mahnılar oxuyur, ətrafa toxumlar səpir. Yelin yıxma yox, bərəkətə vəsilə olmasını diləyirdilər. Torpaq çərşənbəsi çilənin final mərhələsidir. Torpağı ana təbiət, ulu tanrı su ilə islatdı, günəşlə isitdi, yellə sığalladı, onu yaratmağa hazırladı. Ona görə də ilk yaz əkinini torpaq çərşənbəsi günündə başlayırdılar. Nənələrimiz səməni, saxla məni, ildə göyərdərəm səni deyib
buğda hesablardılar. Bu ritual bərəkətin rəmzi hesab olunurdu. Təbiəti sevmək, onunla dostcasına keçinmək insanları daha da xoşbəxt edirmiş. Simi, təbiətsiz insanlıq mövcud ola bilməz. Ona görə də onu hamımız qorumalıyıq. Gəlin, canlıları incitməyək, ağacları kəsməyək. Çox gözəl dedin. Çox sağ ol, Simi, təşəkkür edirəm. Dostlar, bayram payı vermək lazımdır. Bax, bu adət əsil Novruz ənənəsidir. Aha, burada qoyduq. Paylaşmaq gözəldir. Mən bu bayramı çox sevdim. Çox gözəl bayramdır. Bəli, Simi. Mənim də sevdiyim bayramdır. Ona görə də bayramımız mübarək, dostlar. Qoy həmişə ilobamız özülü bərəkətli olsun. Həm normallıq şəraitində yaşasın. Yaşasın Azərbaycan. Xoş gəldin, Novruz. Bayramdan sonra görüşmək üçün yeni məlumatlar toplamalıyıq. Ona görə də getməliyik. Mütləq. Hələlik, dostlar. Hələlik.